Mən üçün qadırlı qadırdallarım, əki ülkə danış biliş dost diyarlarım, ağzım xardı sizlərə bir yəpni qaxşam. Qaçan dəmalamız bizə adam oxşam. Bütün qəm təşvişlə arraqa geçsin, düşballa tərəfə, ava şarraqa geçsin, yakıllanı, radnoylanı didarına nə yetsin. Bizə qaçan dəmalamız adam oxşam. Həm məni gəpin bir, uru bərəmən boşam. Coranlara vaxtda işini taşam. Rahmet işitməgən heç kim mündətib yaşam. Bir gün dəmalalı axır adam oxşam. Sorasanız məndən ideyəniz zor va. Setkəyə kevap, bomaza tünçəyə çorva. Nasos mu, daça mı, ya səkiz torva. Şünnət dəmalalı axır bir adam oxşam. Yürüsək yürüyərəmiz hayattan nalıb. Bir önə əldənə ötüb, bir ödən kalıb. Adam başına bir taruzunu alıb, bir dəmalalı axır biz ərəm adam oxşam. Kreditən bir gün yapılıb kalar. Arayında pulunam tapılıb kalar. Ağzı açıq hatınınam kapılıb kalar. Bir gün dəm ala qoyca ora adam oxşam. Lineye çıkmayın dur, dəm alsın damaz. Sattaraş mı, poğur mu, bir gün stop bas. Şüyün tapçak pulun əli kıyamet olmaz. Şüyün dəm ala qoy, sənəm adam oxşam. Biləmən işliysən oylab rozgarını. Unçəllə tövərmə canın azarını. Yeç olmazsa birinci gün il bazarını. Sənəm dəm ala qoyca ora adam oxşam. Həmmə problem alanı bir gün çetə qoy. Həmməmiz yenansaq təşkil bular toy. Yaşullığından bir yenə gün ruhsat ala koy. Sənəm dəm ala koy axır adama oxşam. Həmməni oylağan işlərin bitti. Cəsuran gün sanab, ay sanab küttü. Augustda da vədik inə yanvara müttü. Yeç olmasa fevralda dəm alalı bir adama oxşam. Bilmiysən iş deyən kaçan tamam boladı. Dünyanı baylıq həmmədən kaladı. Ey, dajı prezidentlərə mi o piski aladı? Biz ərəm dəm alalı axır bir adama oxşam. Xuda şükür, açlıqda qamağanmız ku. Negirdən ya adını amağanmız ku. Ey, pul pul divermə, puldan bomağanmız ku. Bir gün dam alalı bizərəm, adama oxşam. Şiirim yakkan bolsa oylanıb oturman. Bir komment yazın, en səni katırman. Həm məs həzilədi, yenə yürəkə qatdı batırman. Bir like basalı bizərəm, adama oxşam.